Döyüşlərdə iştirak edən hərbi qulluqçuların döyüş əzminin daha da artırılması məqsədilə Müdafiə Nazirliyi Gəncə Qarnizonu İdeoloji və Mədəniyyət Mərkəzi tərəfindən təbliğat və təşviqat tədbirləri davam etdirilir. Bu tədbirlər çərçivəsində əskəri məktub layihəsi də böyük coşku ilə davam edir. Ordumuza dəstək olan vətəndaşlarımızın döyüşlərdə iştirak edən şəxsi heyətə ünvanladıqları məktublar hərbi qulluqçularımızda xoş təəssürat yaradır və onlar tərəfindən sevinclə qarşılanır. Hərbi qulluqçular da öz növbəsində xalq ordu birliyinin təntənəsi olan ordumuza dəstək kampaniyasında iştirak edən hər kəsə öz təşəkkürlərini çatdırır. Böyük ruh yüksəkliyinə səbəb olan məktublar təbliğat və təşviqat qrupu tərəfindən sutkanın 24 saatı ərzində torpaqlarımızın işğaldan azad edilməsi uğrunda döyüşən hərbi qulluqçularımıza çatdırılır. Bundan əlavə, əskərə məktub onlayn layihəsi də fəaliyyət göstərir. Layihəyə qoşulmaq üçün 3W.vətənuğrunda.az saytına daxil olaraq onlayn məktub yaza bilərsiniz.